Çərşənbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Atdı müjgan oxu keçdi sinəmdən, zadı qəmzələrim qanıma düşdü. İşarət eylədim, dərdini bildim. Gördüm həm gözəldi, həm əhli dildi. Ay doktor, ay İlqar doktor, başını buladı, gözündən güldü. Ha, güləndə qadası canıma düşdü. Əl əskərəm, hər elmidən halıyam. Gözəl, sən dərtlisən, mən yaralıyam. Dedi nişanlıyam. Bax, burası pis deyə. Dedi nişanlıyam, ha. Özgə malıyam, sındı qol qanadım. Yanıma düşdü. Allah Dədə Ələsgəri rəhmət eləsin. Bizki cənab prezident Dədə Ələsgərin 200 illiyi ilə bağlı bir sərəncam imzalayıb. Ona görə mən çalışdığım qədər hər verişlərdə Dədə Ələsgərin şeirlərini deyirəm. Çünki Aşıq Ələsgər aşıq sənətinin peyğəmbəridir. Yəni, çox ustadlar olub, amma Ələsgər pik zirvədə, Ələsgərdən yuxarısı yoxdur.